Sabahınız xeyir dəyərli izləyicilər. Efirdə xəbərlərdir. Studiyada Ülviyə Əliyeva. Bugündən etibarən yeni qanun qüvvəyə minir. Yeni qəbul edilmiş qanuna əsasən bir çox binalarda siqaretin çəkilməsi qadağan edilib. İctimai nəqliyyatda təhsil və tərbiyə müəssisələrində, kitabxanalarda, tibb və əczaçılıq müəssisələrinin binalarında, benzin doldurma, qaz doldurma stansiyalarının və qaz paylayıcı stansiyaların ərazilərində və administrasiyası olan stadionlarda siqaretin çəkməsi qadağan edilib. Siqaretin çəkilməyi qadağan olan yerdə siqaret çəkmək tələbini yerinə yetirilməməyi üçün fiziki şəxslər 50 lari miqdarında cərimə edilir. Əgər eyni şəxs tərəfindən qanun pozularsa, onu 100 lari cərimə gözləyəcək. Bugün Gürcüstan Daxili İşlər Naziri Georgi Qaxariya General Safran Qutatlıcayın qatili barəsində rəsmi açıqlama verib. Nazir bu cinayət işinin sonuncu mərhələdə olmasını və yaxın zamanda ictimaiyyəti bu qatilin xırdalıqları barəsində məlumat verəcəyini bildirib. Jurnalistlərin generalın ölümündə şübhəli şəxs qismində polislər tərəfindən dəfələrlə dindirilmiş Georgi Canturyanın ölkəni tərk etməsi haqqında suallarını nazir cavablandırmayıb. Xatırladaq ki, sabiq deputat General Safran Qutatlıcı cari ilin 15 yanvarında öz iş otağında odlu silahla qətlə yetirilib. General Sansov Qutatlıcının ölümündə şübhəli şəxs qismində polislər tərəfindən dəfələrlə dindirilmiş Georgi Canturyanın ölkəni tərk etməsi sualı Canturyanın vəkili ünvanlanıb. Onun vəkili Ana Kikenadze onun ölkəni tərk etmədiyini, hazırda onun Rustavədə olduğunu bildirib. Vəkil onun ölkəni tərk etmək fikrində olmadığını və belə şayələrin haradan yarandığını bilmədiyini söyləyib. Birinci sinifə getmək istəyən uşaqlar üçün onlayn qeydiyyat 8 may tarixindən başlanacaq. Qeydiyyat səhər saat 9:00-dan başlayaraq 8 iyunədək davam edəcək. Ümumi Gürcüstan üzrə birinci siniflər üçün 84.596 yerin olduğu bildirilib. İlk mərhələdə Təhsil Nazirliyinin xüsusi elektron ünvanında registration.emis.c saytında qeydiyyatdan keçmək lazımdır. Qeydiyyat zamanı uşaq haqqında şəxsi məlumatın daxil edilməsi vacibdir. Onlayn registrasiya bitdikdən sonra 11 iyundan 30 iyunədək valideynlər tərəfindən seçilmiş məktəblərə sənədlər təqdim edilməlidir. Əgər təyin edilmiş vaxt ərzində sənədlər təqdim edilməyibsə, bu zaman qeydiyyat ləğv edilir. Ölkədə baş vermiş hadisələri sizin diqqətinizə çatdırırıq. Bugün Gürcü Arzusu Politik Partiyasının ofisində siyasi şuranın iclası keçirilib. İclasda ölkə başnaziri Georgi Kirikaşvili, partiyanın yaradıcısı Bidzin Eyvanaşvili, parlamentin sədri İraki Kabaxidze və Tiflis meri Kaxa Kaladze iştirak ediblər. İclasda məlum olub ki, siyasi şuranın tərkibi azalaraq 21 üzvdən 15 üzvə indiriləcək. Onların aralığında deputatların olacağı güman edilir. Təəssüf ki, partiya öz Gürcü Arzusu qurumu kimi uzun müddətli bir perspektiv yaratmağa bacara bilməyib. Bu haqda Gürcüstanın baş naziri Georgi Kirikaşvili jurnalistlərə Skneti Betaniya yolunda aparılan yenidən qurma işlərinə baxışı zamanı bəyan edib. Kirikaşvili sabiq baş nazir Bidzin Eyvanaşvilinin partiya sahasına qayıtmasını alqışladığını və onun Gürcü Arzusu partiyasına sədr seçildiyini vurğulayıb. Bu partiya sahalarına möhkəmləndirilməsinə və daha fəal çalışmasına xidmət edəcək deyə baş nazir bildirib. Paytaxt meri Kaxa Kaladze Gürcü Arzusu Partiyasının siyasi şurasının yeni tərkibini açıqlayıb. Merin sözlərinə görə partiyanın siyasi şurası 15 üzvdən ibarət olacaq. O partiyada Bidzin Eyvanaşvilinin partiya sədri seçilməsinin yekdilliklə qəbul edildiyini bildirib. Gürcü Arzusu Partik Partiyasının sayca 5-ci qurultayının 11 may tarixində keçirilməsi planlaşdırılır. Gürcüstanın baş naziri Georgi Kirikaşvili və baş nazirin müavini Daxili İşlər naziri Georgi Qaxariya Türkistan Nazirlik binasında Vahid Patrul Polis Təşkilatının mərkəzinin açılışında iştirak ediblər. Onlar binaya və oradakı istifadə ediləcək avadanlığa baxış keçiriblər. Yeni binanın açılışında Polis Patrul Departamentinin aparılmış islahatların nəticəsidir. İlk vaxtlar mərkəz vətəndaşlara bir məkanda xidmət göstərəcək. Mərkəz məhdud imkanlı insanlar üçün uyğunlaşdırılaraq müasir avadanlıqla təchiz edilib. İslahatlar nəticəsində polis inspektorları kiçik çeyin kameraları ilə təmin ediləcək. Ümumi hesabla 2280 polis inspektoruna kiçik çeyin kameraları veriləcəyi bildirilib. İndi isə dünya xəbərləri ilə tanış olun. İsrail parlamenti Baş Nazir və Müdafiə Nazirliyinə təcili hallarda müharibəni bəyan etmək və ya hərbi əməliyyata başlamaq barədə qərar vermək hüququ verdi. Bu barədə Knessetin mətbuat xidməti məlumat verib. Parlamentin plenumu 2-ci və 3-cü oxunuşda qanuna edilmiş düzəlişləri qəbul edib. İsrail parlamentində qeyd edilir ki, təsdiq edilmiş qanunvericilik nadir hallarda kabinet üzvlərinə çağırış etmədən iri hərbi əməliyyatlar aparılması qərarını Baş Nazir və Müdafiə Nazirliyinə həvalə edib. Hərbi əməliyyatların başlanmasına dair qərar qəbul etmək üçün iclasda kabinet üzvlərinin yarısının iştirakı kifayətdir.
Rusiya və Ermənistan strateji müttəfiq qalacaq. Bu haqda parlamentin çıxışı zamanı müxalif qüvvələrin lideri Nikol Paşinyan bəyan edib. Biz hər zaman Rusiyanı strateji müttəfiq hesab etmişik. Bizim hərəkət Erməni-Rusiya münasibətlərinə heç bir maneə yaratmayacaq. Parlamentdə müxalif qüvvələri tərəfindən baş nazir vəzifəsinə Nikol Paşinyanın namizədliyi irəli sürülüb. Nikol Paşinyan bu vəzifəyə yeganə namizəddir. Hakim partiya olan Respublikaçılar partiyası tərəfindən bu vəzifəyə heç kimin namizədliyi irəli sürülməyib. Baş nazir seçilmək üçün Paşinyana parlamentdəki 105 deputatın 53-ünün lehinə səs verməsi kifayət edir. Braziliyanın São Paulo şəhərində hündür mərtəbəli binada baş vermiş yanğın nəticəsində bina uçub. Bu barədə şəhərin yanğın xidmətinin məlumat verilib. Qeyd edək ki, formal olaraq bina polis departamentinə məxsus olub. Lakin uzun illər bina istifadəsiz qaldığı üçün orada evsiz insanlar məskunlaşıblar. Baş vermiş yanğın nəticəsində ölən və yaralananların və yanğının baş vermə səbəbi haqda heç bir məlumatın olmadığı bildirilib. Bugün olan xəbərlərimiz bu qədər. Eyni zaman və eyni məkanda görüşmək ümidi ilə xudafiz.